Salamlar. Kanalıma və videomma xoş gəlmisiniz. Yeni bir video ilə qarşınızdayam. Bu gün Qaraqök Gent oyunundan və təmsilçimizin tur adlama şanslarından danışacağam. Videonun sonunda çox adam qalmır. Ona görə də bunu indi deyəcəm. Çox istəyici abunə olsa da bilirsən ki, açmır. Buna görə də bildiriş getmir və videolar az izlənir. Siz də videolardan xəbərdar olmaq istəyirsinizsə, ekranda göstərilən kimi bildirişlər açsa bilərsiniz. Həmçinin videonu bəyənərsənsə, like ata bilərsiniz. Əgər bunları etdinizsə, videoya keçək. Bildiyiniz kimi Qaraqay evdə Genti 1:0 hesabı ilə məğlub etdi. Birinci hissədə Qarabağ bir neçə təhlükəli hücum yericəlləşdirdi. Amma Gent müdafiəçiləri bu hücumların qola çevrilməsinə icazə vermədi. İkinci hissədə də təmsilçimiz hücumlarını davam etdi və 49-cu dəqiqədə penaltı qazandı. Amma Ramin Şeydayev bu penaltını qola çevirə bilmədi. Bu penaltının gol olması Qarabağ üçün çox önəmli idi. Çünki hesab 1-0 olduqda Gent bu golun əvəzini çıxmaq üçün daha çox irəli atılacaqdı. Və bu gol 50-ci dəqiqədə atıldığından, Qarabağ Gent müdafiəsindəki boşluqlardan istifadə edərək hesab arasındakı fərqi artırmağa vaxt olacaqdı. Amma təəssüf ki, belə olmadı. Bundan sonra da Qarabag hücumlarına davam etdi və 79-cu dəqiqədə Leandro Andrade ilə hesabı açdı. Bundan sonra Gent buraxılan golun əvəzini çıxmaq üçün irəliyə atıldı və müdafiədə yarılan boşluqlarda Qarabağın ikinci golu atmaq üçün şansı oldu, amma vaxt çatmadığı üçün maç 1-0 hesabı ilə bitdi. İndi Gəlin Qarabağın ikinci oyundakı şansından danışaq. Təmsilçimiz ilk oyunda əldə etdiyi 1-0-lıq qələbə ilə ikinci matç üçün böyük üstünlük qazandı. Mən bu matçda Qarabağın şansının çox olduğunu düşünürəm. Cavab oyununda Genç Bakıdakı oyunundan fərqli olaraq müdafiəyə çox da önəm verməyəcək. Onların istəyi tez bir zamanda ümmi hesabı bərabərləşdirmək olacaq və mən Gençdə tələskənlik olacağını düşünürəm. Hey, Qarabağ səf müdafiədən istifadə edərək ilk qol Rəyib qapısından keçirəcək. Böyük etimalla Qarabağ tarixinə ilk dəfə Konfrans Liqasının 8-ci final mərhələsinə vəsiqə qazanacaq. Mənim bu maç üçün proqnozum Qarabağın 1-0 hesablı qələbəsidir. Siz də öz təxminlərinizi şərhlərlə yaza bilərsiniz. Video bu qədər idi. Videonu bəyəndinizsə, nəzər etməli olduğunuzu bilirsiniz. Gələcək videolarda görüşənədək. Özünüzə yaxşı baxın.